Evlatlarından, evlatlarından, yoldaşlarından üzr istəyirəm. Utanıram bura çıxma. Yani özümə belə necə deyim, alçaldıcı bir his kimi bilirəm də. Hamısından üzr istəyirəm. Amma gedirəm adiyyatı orqanlara, qurumlara müraciət edirəm. Müraciətimiz qarşılıqsız qalır. Cənab Ali Başkomandanımız bizə hər yerdə özü vurğulayıb ki, bizim qayğımıza qalsınlar, şəhid ailələrinin, qazilərin. Getmişəm, müraciət eləmişəm. Mən hal-hazırda subayam. Anamı 6 yaşında itirmişəm. Daim birinci Qarabağ müharibəsi şəhididir. Evim yoxdur, atam ailəlidir. Onlar indi ailə... Özündə xüsusi təyinatlılarda döyüşürsən. Özüm 057 saylı Kəşfiyyat tabonunun xüsus təyinatlı bölüyündə xidmət eləyirəm. Eləmişəm daha doğrusu. Hazırlığı bölük yoxdur. Bəli. Bu döyüşlər başlayanda Cənab Ali Başkomandanımıza Murovdağ silsiləsinin ilk düşmən tapdağı altında olan ərazimizin azad edilməsində bizim taborun böyük fəaliyyəti olmuşdur, iştirakı olmuşdur, məruzəsi olunmuşdur. Hara gedirik, bizə biganə yanaşırlar. Oradan getmişəm Ağdamın səhiyyəsinə. Bir ildir mənim sənədlərim, hər şeyim əlimdədir. Burada yanımda baxanlar, görənlər bilirlər. Bir ildir bu sənədləri mən qapı-qapı gedirəm, onun qapısını döyürəm, bunun qapısını döyürəm. Axır ki, nəhayət bugün mənim yaralandığım gün. 6-sı oktyabr, Suqovçan istiqamətində 951 yüksəkliyində yaralanmışam. Ən birinci ora girən bizim bölük olur. Yox, hərbi sənin adını çəkməyəm, yüksəkliyin adını. Harada döyüşmüşəm, iştirak eləmişəm oranı. 27-si günü mən döyüş tapşırığı komandası, Cənab Ali Başkomandanın əmri ilə tapşırığına əsasən komanda verib, Murovdağ silsiləsi istiqamətində hərəkət eləmişik. Tapşırığımız uğurla alınıb, uğurla yerinə yetirilib. Orada bir nəfər şəhid vermişik, verdi yerinə atıb. Bilənlər bilir bizim taborun. Bilənlər deyəndə, ümumiyyətcə bu döyüşün gedişatının, belə deyim də, Azərbaycanda yəni ikinci bir şəxs yoxdur ki, çıxsın desin ki, kəşfiyyatçılardan, xüsus təyinatçılardan biz bir addım qabaqda olmuş. Döyüşün necə başlanıb, necə qurtardığını biz bilirik. Bugünkü gündə amma mən gedirəm hansı bir orqana, getmişəm prokurorluğumuza, gedib mən dərdimi, problemimi anladıram. Prokurorun mavini mənə deyir ki, sən orada döyüşəndə, mən də burada otaqda oturub mərmi səs etdim. Mərmi səs işitmək, döyüşmək. Bunun Cənab Ali Başkomandanımız ora təyin edib. Stola, vəzifiyə. Bunun vəzifəsi odur. Mənim vəzifəm döyüşməkdirsə, onun da vəzifəsi kreslonun dalında oturub oradan idarə eləmək. Başqa ona əgər vəzifə ayrılırsa, biz bilək, getsin o vəzifə üzərində hərəkətin, işin, icrasını görsün. Oralara da müraciət etmişəm, müraciətimə baxılmıyor. Getmişəm səhiyyəmizə, səhiyyədə mənə əlimə sənəti verirlər, göndərirlər ora, bura. İki dəfə mən yaralandım. Yaralandığım gün gəlmişəm Naftalana, oradan köçürülmüşəm Gəncəyə, Abbas səhətə, oradan gətiriblər yeni klinikaya. Mənim sənətimdə bir il deyil, bir il daha doğrusu 6 ay olar papalinə sənətimi almışam, şəhadətləndirməm. Gətirib vermişəm Ağdamın səhiyyəsinə. Orada götürüb mənə həm Gəncədə istasyonar xəstə kimi eyni tarixdə qeydiyyata alıblar, həm də yeni klinikada, həmən gündə, həmən tarixdə istasyonar xəstə kimi qeydiyyata alıblar. Bunların səbəbləri yəqin ki, orada oturan öz işini düzgün idarə edə bilmir ona görə. 4 aydır mən gedirəm, gəlirəm, axırda gedib özüm çıxartmışam, deyə buradadır. Buradan göndəriblər ki, bəs sizin sənədlərinizdə səhvlik var. Gedib oradan təzədən çıxartdırmışam, vurublar sistemə, baxıblar ki, mənə eyni tarixdə 2 dənə xəstəxanada yatırıblar. Baş prokurorluğa da getmişəm, o gün ərizə vermişəm, müraciətimi bildirmişəm. Cənab Ali Başkomandanımızdan, millətimizdən, dövlətimizdən xahişim odur ki, mən bu neçə ay müddət ərzində Cənab Ali Başkomandanın bizə kəsdiyi pensiyanı, əlillik dərəcəsindən mənə düşən nəvazib ki var, prezident təqaüdü. O təzminatımın ödənilməsini istəyirəm və buna görə də adiyyatı olan orqanlardan xahiş edirəm. Bu gün sizə cavab verdi ki, sizin qaziliyiniz bu gün gəlir. Mənim bayım telefondadır, bəli.
çəkəsiniz? Belə deyək də, bu keçən bir il müddətində yığılan məvaciblər sizə veriləcək? Xeyr, o bugünkü gündən mənə hesablanacaqdır. Ancaq mən 6 ay bundan qabaq prezident təqaüd almalıyım. Çünki mənlə yaralanan bütün yoldaşlarım hamısı prezident təqaüdü alır, pensiyasını alırlar. Hələ mən heç bir dövlətdən bircə dənə yaşat fondundan mənə köməkliyi olunubdur. Bir də sığorta şirkətindən ilk dəfə yaralananda 2750 manat pul almışım. Su. Bəs icra başçısı Vaqif Həsənov? İcra başçısı Vaqif Həsənov da mənə 2 dəfə yardım eləyib, belə deyək də. Bir dəfə 100 manat 6 ayda, bir dəfə də 100 manat. Buradan bildirmək istəyirəm ki, görək bu bir il ərzində 200 manatla hansı bir insan yaşaya bilər? Yaşaya bilərsə, mən ona aparıb, buradan ayıbdır, mənə yaraşmaz. Bizim dövlətimizin hər şeyə imkanı da çatır, gücü də çatır. Biz dövlətimiz üçün, təmənnə üçün döyüşməmişik. Mən döyüşə gedəndə fikirləşmirdim ki, mənim arxada sağ qayıdacağım, ya qayıtmayacağım, gələndə mənə villa verəcəklər, maşın verəcəklər, ev verəcəklər. Biz onun üçün döyüşməmişik. Biz Cənab Ali Başkomandanımızın əmrinin əsasən millətimiz, xalqımız üçün vuruşmuşuq. Bugünkü gündə də dövlətimizin, millətimizin bizə qayğı göstərməyi önəmlidir. Mən gedirəm hər yerə, belə deyək də, uşaq kimi alladırlar, yola salırlar, çıxıb gəlir. Sizə hansı demişdi ki, gedib süpürgə? Geçmişdim məşğulluğa ki, işləm, oradan deyirlər qazilər üçün köməklik göstərilir. Orada mənə deyirəm ki, mənə nə iş verə bilərsin, deyə biz ancaq təmizlik işləri, belə işlər görsədilir də, necə, mən onu tam şəkildə izah edə bilmirəm. İxtisasınız nədir sizin, haranı bitirmişsiniz? İxtisasım, mən əvvəl 3 il kəşfiyyat bölümündə olmuşam, sonra xüsus təyinatlı kursu bitirmişəm. Oradan gəlib xüsus təyinatlı bölmədə xidmət eləmişəm. Elə hərbiçi olmuşam? Hərbiçi olmuşam. Başqa ixtisasınız yox? Bəli, kəşfiyyatçı istehkamçı olmuşam. Axırıncı vəzifəm o oldu. Siz qolunuzdan başqa, hansısa başqa orqanınızda yaradınız? Ayaqlarımdan sinir köçürməsi eləyiblər qoluma, damarlar çıxardıblar, əlavə. Bir xeyir olubmu? Xeyir yox. Göz qabağında da qolum işləmir, qolumda quruma gəlir. Parmaqlar açılmır, qol açılmır. Hı, qolunuz siyət yoxdur. Yox, siyət saf, tamamilə yox. Oğlum, indi istəyin nədir? Nə istəyirsən, kimə müraciət edirsən? İstəyim odur ki, mən dəymiş ziyanı, zərəri ödəsinə. Mən heç kəsdən heç bir şey istəmirəm. Mənim dövlətim var, millətim var, prezidentim var. Onların mənə göstərdiyi qayğı bəs eləyir. Sadəcə olaraq bu 4 ay, 5 ay ərzində mənə dəymiş təzminatı, adiyyatı olan Ağdam rayonundakı qurumlar var. Onlardan ödənilməsini istəyirəm. Başqa heç bir şey istəmirəm. Məhkəməyə müraciət eləyəcəksiniz? Axıra qədər eləyəcəm. Hara qədər var, ora qədər müraciət eləyəcəm. Çünki mənim heç kəsin yanında başım aşağı deyil. Mən qalib ordunun qalib döyüşçüsüyəm. Hər bir kəsində vəzifə var. Noyabrın 10-u iştirak edəcəksiniz? İnşallah iştirak eləyəcəm. Oldu. Təşəkkür edirəm. Onda sağ olun. Hörmətli izləyicilər, gördüyünüz kimi Qarabağ qazisi hal-hazırda öz problemlərindən, onun olan qayğısızlıqdan gileyləndi. İcra hakimiyyətinin və eyni zamanda məşğul idarəsinin rəsmən ona təhqir edici tavırlarına şikayət etdi. Bir ilə yaxındır ki, müharibə qurtarıb, qazimiz öz əlillik dərəcəsini ala bilmirdi. Bu günləri ən sonunda ona nail oldu hal-hazırda. Ona ikinci qrup əlillik verildi. Xatırladım ki, qazimizin sol əli çox pis, bərbat vəziyyətdədir. İşləmir, qolunda hissiyyət yoxdur. Yəni, ona görə də buna qayğı, əlbəttə qayğı lazımdır. Demək olar ki, sağlığının bir hissəsini bizim üçün, torpağımız üçün itirib və buna hər birimiz qayğı göstərin, qayğı ilə yanaşmalıyıq, dəstək olmalıyıq. Sağ olun, sağlıqla qalın, kanalımızı paylaşın, abunə olun, paylaşın.